Əziz izləyicilər, biz Mingəçevir şəhərinin tam mərkəzində, bazarın yanındayıq. Gördüyünüz bu ev təcili olaraq satılır. Ümumi 70 kvadrat metr ümumi yaşayış sahəsi var. Əslində bu ev yaşayış kimi yox, birbaşa obyekt kimi satılır. Görürsünüzsə, bax bu divar birbaşa yola açılır. Bu yol birbaşa ucuzlaşmaya açılır. Birbaşa yola açılır. Həmənki ucuzlaşmanın qarşısı ilə gedən peşəqoda açılır. 70 kvadrat sənəd üzrə 71 kvadrat hətta ümumi yaşayış sahəsidir. Obyektə çox uyğundur. Deyərəm ki, 10 metr birbaşa panorama yola açılır. Fikir versə, bax bu iki otağın ikisi də birbaşa yola açılır. Obyekt üçün çox uyğun yaşayış evi satılır. Təcili olaraq qiymət.